Operator Nicat Abbasoğlu'nun kanalına abone olarak en yeni videoları izleyebilirsiniz. Abone olmayı unutmayın. En yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Adamın əhvalın pozan olmaya Hey deyib güləsən Nə gözəl olar Ömür vəfasızdır keçən hər anın Qədrini biləsən Nə gözəl olar Atasan kənara şöhrəti, şanı Ləyaqət yolunda qoyasan canı Geniş süfrə açıb Halal loxmanı qananla böləsən, nə gözəl olar. Yetəsən haraya qaçasan səsə, daim əl tutasan əl açan kəsə, sözün qılınc olar. Böhtanı kəsə, dağları dələsən, nə gözəl olar. Nə gözəl olar, eşq olsun sizlərə.
Çok sağ olun.